Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən 9 daş kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Sənədi kupçadır, evin və torpağın. İpoteka üçünlə yararlıdır, yerləşdiyi yer Sabunçu rayon Sabalan qəsəbəsidir, Davud Marketə, məktəbə və baxçıya yaxın məsafədədir, ətrafda tam yaşayışdır. Həyətə bir maşın rahatlıqla daxil olur, ağac və güləşmək üçün yerdə saxlanılıb. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, sağ tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq ikisi birlikdə mətbəxdən sonra sağdadır. Dəhlizin sonunda bir otaq. Solda ikinci yataq otağı. Və girişdə solda isə qonaq otağı yerləşir. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayonu Sabalan qəsəbəsində. 2 sotda 3 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın. İpoteka üçün də yararlıdır. Qiymət 76 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiyməti yenidən qeyd edim, 76 min manat.